Bu gün sənədlər danışacaq. Bu gün Dövlət Avtomobil Yolları Dövlət agentliyinin rəhbəri Salih Məmmədov oğlu ümumiyyətlə sənədlər danışacaq. Rəsmi sənədlər və sübutlarla yaxın oturum başladığı möhtəşəm bir korrupsiya faktı. Dövlət Avtomobil Yolları Dövlət agentliyinin rəhbəri Salih Məmmədovun az yaşlı oğlu Süpan Məmmədlinin dodaq qıçuran milyonluq biznesi. Salei Məmmədov oğlu Süpan Məmmədli Londondakı King's College-də təhsil alır. Təbii ki, digər məmur balaları kimi məmur atalarının xalqdan dövlətlə oğurladığı geniş imkanlar hesabına Azərbaycan məmurları ilə bağlar araşdırmalara dayanaraq bu fikri gəti söyləmək olar ki, onların övladlarının böyük əksəriyyəti Avropa ölkələrində təhsil aldığı ilə tələdibləri sərvətləri daşımaq məqsədi ilə üz tuturlar. Necə ki, Dövlət dəmir yollarının rəisinin Londonda təhsil almağa yollanan az yaşlı oğlu öncə Viyanada, ardınca da, belə deyək də, e, Londonda biznes qurur. Sübhan Məmmədlinin yaşadığı bina sənədlərdə Salih Məmmədov oğlu Məmmədovun oğlunun Londonda, e, deməli, Camellia House, Queenston Road 336 ünvanında daimi qeydiyyatda olduğu göstərilir. Camellia House Londonun ən elit və bahalı yaşayış ünvanlarından hesab olunur. Burada bir otaq apartmanının qiyməti 1 milyon yarım funt sterlinqə yaxud 2 milyon dollardan başlayır. Süpön Məmməd e, Məmmədlinin şəriki isə 1981-ci il təvəllüdlü Estoniya vətəndaşı, Erməni əsilli Roman Qriqoriyevdir. Britaniya adalə ədliyəsinə aid reyster sənədlərinə görə 1997-ci il təvəllüdlü Sülpan Məmmədli Londonda fəaliyyət göstərən Splento Ltd şirkətinin hissələrini alır və şirkətə şəriklik hüququ əldə edir. Fotoqrafiya sahəsində fəaliyyət göstərən şirkət qeydiyyat nömrəsi 09595739. Londunun mərkəzində Aire Street 20 ünvanında yerləşir. Sənədlərə görə sərmayədarın şirkətə ortaqlığı il ortaqlığı ilə əlaqədar ə, bəyannama təqdim olunur. Sənəddə 1.131.779 funt sterlinq kapital göstərilir. Bundan sonra Süpan Məmmədlinin şirkətə şəriklik hüququ rəsmiləşdirilir. Beləliklə yaşlı məmur oğlu Yaşlı Məmur oğlu Londonun ən iri fotoqrafiya şirkətinin sahiblərindən e, olur. Bu onun uğur hekayəsidir. <laughs> nə yoğurdu, nə yapdı. Bu uğurların altında Nobel çökür, Babek çökür, Bakır çökür və <laughs> nöqtələri isə qoysaq bütün ölkə çökür. Səns Azərbaycan xalqı hələ də oturub izləyirsən ki, görəsən hansı məmurlar Hansı korrupsiyalarla özlərinə dəbdəbəli həyatlar qurur, qurur. PAS TV-də belə deyim, korrupsiya faktları, məmur onların övladları, qohum əqrabalarının ifşaları davam edir. Hospitalov, Kamaləddin Heydarov, Cavid Qurbanov, Əli Nağıyev, Vilayət Eyvazov və ümumiyyətlə bütün məmur nazirlərin hamısının özləri və oğulların oğullarının rəsmi reestr qeydiyyatından keçmiş, belə deyək də sənədlə sübutlu korrupsiya faktlarını Pas TV-də gün axırı mənəifrə verəcəm. Burda qalın. Bura Pas TV-dir. Çox maraqlıdır.